Hə, salam əleykum, xoş gördük. Gözəl insanlar Gəncə şəhərində. Sevinç qəsəbəsində gözəl, belə səliqəli 2 mərtəbə, 4 spalni, bir zal. Belə bir həyətimiz inşallah satışa çıxdı. Gördüyünüz kimi burada bir həmən qladovka içində bakı, burada da adelin sanitarı, birinci mərtəbənin hamam sanitarı başqa, ikinci mərtəbəninki başqa. Mansard da təmirli deyil. Amma evlər tam təmirli, əşyalı vəziyyətdə verilir evimizin qiyməti gözəl insanlar. Axırda qeyd edeyim, gəlin evimizdən sizi tanış edeyim inşallah. Hə, maşallah, maşallah, bəh, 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 bəh. Super vəziyyətdə gözəl insanlar. Buradan həmən girən kimi giriş qapımızı, girən kimi buradan kuxunamız. Ev əşyalı zaddır, tam təmirlidir. Məişət əşyaları, mebellər, hamısı ideal vəziyyətdə. Evimiz əşyalı satılır gözəl insanlar. Sadəcə nə, evdən götürüləsi şeylər, şəxsi əşyalar olacaq, bir də elektronik tovarlar. Burada da hamamımız, sanitarımızdır. Gözəl vəziyyətdə, səliqəli. Burada yenə bir hamamımızdır. İkinci mərtəbəndə hamam sanitarı tamam başqadır. Allah xeyir uğur eləsin inşallah. Allah olmayanlara da qismət eləsin. Burada bir zalımız. Gözəl insanlar, gəlin sizi tanış edeyim. Gördüyünüz kimi səliqəli şəkildə. Gördüyünüz bütün mebellər qiymətə daxildir. Evimiz tacir olaraq ilkin sənədli sənədlərimiz bələdiyyə mülkiyyətindədir. Pilləkəndə altı qladovkadır. Gördüyünüz kimi evimiz tam təmirlidir. Laminatdan üçün vurulub. Burada da ikinci mərtəbəyə çıxışımızdır. Allah xeyir uğur eləsin inşallah. Evimizin qiyməti bu günlərim təcili olaraq əşya ilə bir yerdə 73 min manatdır. Gözəl insanlar. Burada da çıxan kimi sağda bir balaca yataq otağımız. Evimiz Sevinç qəsəbəsində 16 nömrə marşrutun 50 metr, 100 metrindədir. Düz marşruta yaxın yerdə burada ikinci bir yataq otağımızdır. Gördüyünüz bütün əşyalar qalır. Əşyalar qiymətimizə daxildir. Sənədlər ilkin sənəddir. Bələdiyyə mülkiyyətidir, birbaşa çıxarışı gedir. Evimizin sotu 2 sotdadır. Burada da yenə bir yatağımızdır. Gördüyünüz kimi səliqəli şəkildə. Burada da yenə bir yatağımızdır. Səliqəli şəkildə. 73 min manat. Burada isə hamamımız, sanitarımızdır. Səliqəli şəkildədir. Allah xeyir uğur eləsin. Allah olmayanlara da qismət eləsin. Evimizin qiyməti gözəl insanlar təcil olaraq 73 min manat cüzi endirimdə. Allah xeyir uğur eləsin.